HR olmaq deyəndə ağlınıza nə gəlir? CV-lər, kadr sənədləri, insanlarla söhbət. Artıq HR rəqəmsallaşıb. Artıq yüzlərlə CV-ni analiz etmək üçün bizə günlər lazım deyil. Çox qısa müddət ərzində də biz CV-ləri analiz edə bilirik. Hətta süni intellekt vasitəsilə bizə ən uyğun olan profili seçə də bilirik. Eyni zamanda biz əməkdaşlarımızla bağlı qərarları dataya əsaslanaraq veririk. Bu isə bizə kömək edir ki, biz onları daha çox motivasiya edək və onların inkişafına dəstək ola bilək. Biz bir bank olaraq əməkdaşlarımızın bilik və bacarıqlarının artırılmasına investisiya edirik və daimi olaraq onların öyrənməsi üçün təlimlər təşkil edirik. Rəqəmsal bilik və bacarıqlarının artırılması isə bizim əsas istiqamətlərimizdən biridir. Elə buna görə də biz öz əməkdaşlarımıza rəqəmsal bacarıqların artırılması istiqamətində təlim və inkişaf tədbirləri həyata keçirdirik. İşə götürəcəyimiz namizədlərdə rəqəmsal bilik və bacarıqların olmasına daha çox üstünlük veririk. Sonda isə məktəblilərimizə və gənclərimizə tövsiyə etmək istərdim ki, hansı sahəyə getməyinizdən asılı olmayaraq rəqəmsal bilik və bacarıqlarınızı artırmaq önəmlidir.